Salam əziz 5-cilər, 5-ci sinif Namazov çalışmalar kitabından, yəni riyaziyyatdan çalışmalar kitabından izahlarımız davam edir. Mövzumuz adi kəsirlərin vurulmasıdır. Kəsir mövzusunun ən asan mövzusu olan adi kəsirlərin vurulmasıdır deyərdim. Burada adi kəsirlərin vurulması zamanı, əgər adi kəsiri adi kəsirə vururuqsa, biraz qısaca məlumat verim. Sürət sürətə vurulmuş olur, məxrəc də məxrəcə vurulur, sürəti sürətə vurub sürətdə yazmış oluruq, məxrəci də məxrəcə vurub məxrəcdə yazmış oluruq. Əlbəttə, bəzən ixtisar etmək lazım olarsa, ixtisar etdikdən sonra hesablama aparmış oluruq. Bunların hər biri haqqında tapşırıqların izahı zamanında danışmış olarıq. İlk öncə gəlin birinci mövzu olan natural ədədin adi kəsirə vurulması haqqında danışaq. Bu mövzunun yəni izahına keçməmişdən öncə sizə məlumat verim ki, artıq müəyyən səbəblərdən mən dərsin izahını kanalımda paylaşa bilmirəm. Yəni kanalım müəlliflər tərəfindən, yəni ki, dərsin müəlliflər tərəfindən şikayət olunduğu və videoların silindiyi, kanalın bağlanmaq həddinə gəlib çatdığını gördükdə artıq məcburən bunları saxlamalı oldum. Düzdür, digər müəllimlərin video izahları var. Əlbəttə, kimlərin video izahları var tam olaraq bilmirəm, amma çox güman ki, izahlar, məndən başqa da izah edənlər olacaq. Onlardan da yararlanarsınız, inşallah ki. Yox, əgər mənim izahlarımdan yararlanmaq istəyirsinizsə, o zaman aşağıda qeyd olunmuş nömrələ əlaqə saxlayın, sizə kömək etməyə çalışacağım. Bu qədər, yəni ətraflı mənə yazdıqdan sonra məlumat verəcəm sizə. Gəlin, keçək mövzunun izahına. Mövzu izahında ilk öncə natural ədədin adi kəsirə vurulması haqqında danışaq ki, hər hansı bir natural ədəd götürək nümunə olaraq, sizin kitabınızda da göstərib, məsələn, 8-i 12-də 7-yə vurub. Biz 8-i 12-yə 7-yə vurmuruq, məsələn, deyək ki, 5-i vurmuş oluruq, məsələn, deyək ki, 15-də 8-ə vurmuş oluruq. Bu zaman normalda, yəni qayda olaraq davam etmiş olsaq, əgər natural ədədi adi kəsirə vurmuş oluruqsa, natural ədədi kəsirin sürətinə vurub sürətdə yazmış oluruq, yəni əslində 5-i 8-ə vurmuş oluruq, məxrəc olduğu kimi qalır. Burada, yəni hesablamadan öncə ixtisar apara bilərik, 5 ilə 15 hər ikisi 5-ə ixtisar getdiyinə görə 5-5-ə bölündükdə, bir dəfə 15-i də böldükdə 3 dəfə 70 olur. Bu da bərabərdir. 3-də 8 alınmış olacaq. 1-i 8-ə vuranda 8, 3 qalır olduğu kimi və bunu düzgün olmayan kəsir olduğuna görə qarşıq ədədə çeviririk. 8-i 3-ə böləndə 2 dəfə qalıq 2 qalır. Məxrəcdə 3 olduğu kimi qalır və 2 tam 3-də 2 kimi yazmış oluruq. Mən izahlar zamanı, yəni tapşırıqları yerinə yetirərkən hər zaman hazırlıq keçdiyim şagirdlərə də məsləhət görürəm ki, yəni, bu cür biraz uzun yox, daha qısa yolla getmiş olaraq. Yəni, bu hissəni yazmıram, bu hissəni götürürəm. Nə edirəm? İlk öncə elə burada natural ədədi kəsirin məxrəci ilə ixtisar aparıram. Burada üzərində ixtisar aparmış olan 5 ilə 15, 5-ə ixtisar gedir. Burada 1, burada 3 qalır. 1-i 8-ə vururam. Yəni, birbaşa cavabı burada gördüyünüz kimi 8 yazıram, 3-də olduğu kimi məxrəcdə qalır və bundan sonra qarşıq ədədə çevirmiş oluram. Yəni, bu qaydadan istifadə etmiş olarıq. Gəlin, tapşırıqlara keçək, görək tapşırıqlarda nə yazır. Birinci tapşırıqda bildirim ki, hər tapşırıqdan 1 və ya 2 nümunə göstərmiş olacam. Bunu da, yəni, bu başdan sizə nəzərinizə çatdırım. Bir də yazır ki, təsvirlərə uyğun vurma əməlini yazın. İlk öncə çalışma nömrə 1-in birincisində fikir verirsə, burada bir yanlışlıq var, sizi çaşdırmasın, onda 7 yazılıb. Bu doğru deyil, yəni bu kitabın çapı zamanı bəzən yəni, tələm-tələsik olduğuna görə müxtəlif texniki qüsurlar var. Yəni bunlar olan işlərdir, buna görə də yəni, kitabın müəllifini və yaxud da nəşriyyatı biz günahlandıra bilmərik, yəni olan işlərdir. Burada əslində nədir? 10-da 1, yəni hər 3 10-da 1-i 1 10-da 3 kimi, yəni 3 dənə 10-da 1-i toplamda 10-da 3 etmiş olur. Əslində buradakı 3 dənəsi də görürsünüz burada, bura qədər olan. Bu da bir dənə 10-da 3 olmuş olacaq. Buradan da digər tərəfdə olan daha 3 10-da 1-i toplayanda bu da bir 10-da 3 etmiş olur. 3 yazaq. Bu deməkdir ki, 3 dənə 10-da 3. Əslində
Daha öncə siz ibtidai siniflərdən ilk vurmanı keçərkən sizə belə bir qayda deyiblər ki, vurma eyni natural ədədin, eyni ədədin təkrar toplanmasından alınan cəmin qısa yazılışıdır. Məsələn, normalda götürək ki, biz 4-ü əgər 5 dəfə toplayırıqsa, 4 üstəgəl 4 üstəgəl 4 üstəgəl 4. Bunu qısa şəkildə cavabını almaq üçün 5 dəfə 4-ü topladığımıza görə 5 vurulsun 4 kimi qısa şəkildə yazılır. Bu da bərabərdir 20 etmiş olur. Bu qayda eyni ilə kəsirlərin vurulmasında da, yəni təkrar toplama olaraq, məsələn biz 10'da 3'ü neyini edirik? 10'da 3 üstə gəlinsin 10'da 3 üstə gəlinsin 10'da 3'ü qısa şəkildə yazarkən, yəni 3 vurulsun 10'da 3 kimi yaza bilərik. Buradan da bilirik ki, natural ədədi adi kəsirə vurarkən, natural ədədi kəsirin surətinə vurub surətdə yazmış oluruq. 9 eləyir. 10 da olduğu kimi qalır. Olur neçə? 10'da 9 etmiş olacaq. Bu qayda eyni ilə 3-cü tapşırıqda da eyni ilə davam etmiş oluruq. 5'də 4, bir daha 5'də 4. Yəni hər 5'də 4 yazıb burada. Əslində 5'də 4 deyil, 8'də 1'dir. Yenə də burada biraz yanlışlıq olmuş olub. Ümid edirəm ki, 8'də 4, yəni bunu da biləsiniz burada. 8'də 4'dürlər bunlar. 3 dənə 8'də 4 var. Əslində neynirik? 3'ü vurmuş oluruq. 3 dənə 8'də 4 olduğuna görə. Çünki hər 4 dənə 8'də 1, bir dənə 8'də 4'ə bərabər. Yəni bunları toplayanda. Bunu da vurmuş olaraq neçəyə? 8'də 4'ə vurmuş oluruq. Bu da bərabərdir. 3'ü 4'ə vurmuş olsaq, yiyəcək 12. 8'də olduğu kimi qalır. Bu da ixtisar aparmış olur. Əslində burada üzərində de ixtisar apara bilər ki, bu yiyəcək neçə? 1, burada da 2 etmiş olur, 4'e ixtisar etmiş olur. Bu da bərabərdir. Eləyəcək 2'de 3 etmiş olur. Bunu da düzgün olmayan kəsir olduğuna görə qarşı ədədə çevirmiş oluruq. 3'ü 2'ye bölsək 1 tam, qalıq 1 qalır, 2'de 1 etmiş olacaq. Deməli 1 tam 2'de 1 cavabını almış oluruq. Keçək növbəti tapşırıq 2'ye. 2'de nə yazır? Yazır ki, təkrar toplamaya uyğun vurma əməlini yazın və hasili tapın. Eyni yuxarıda danışdıqlarım burada da öz əksini tapmışdır. Məsələn, birinci tapşırığın, belə deyək, ikinci tapşırığın birincisində altıda biri 3 dəfə toplayıb. Bu nə deməkdir? Yəni altıda birin 3 dəfə toplaması, bir dənə bunu yazaq. Bir altıda bir üstə gəlinsin, altıda bir üstə gəlinsin, altıda bir. Bu da bərabərdir. 3 dənə 3 dəfə toplandığına görə, yəni 3 vurulsun, altıda bir deməkdir. Buradan da 6 ilə 3 3'e ixtisar getdiyinə görə burada 1, burada da 2 qalmış olacaq. Bu da bərabərdir. 1'i 1'e vururuq. 1, 2 də olduğu kimi qalır. Oldu 2 də 1. Digərinə, yəni 4-üncüsünə və hər sütundan bir dənəsini yazmış olsaq, sonuncuları yazaq gəlin. Yazıb ki, 6'da 10'da 3, üstə gəl 10'da 3, üstə gəl 10'da 3, üstə gəl 10'da 3. Yəni 4 dəfə 10'da 3'ü toplamaq nə deməkdir? 4'ü vururuq, 10'da 3'e vurmuş oluruq. Burada da 4 ilə 10, 2'ye ixtisar getmiş olur. Burada 2 qalır. Burada da 5 qalmış olacaq. Bu da bərabərdir. 2'ni 3'e vurmuş olsaq eləcə 6, 5'de olduğu kimi qalır. Olduğunu isə 5'de 6. Bunu da qarşı qədədə çevirmiş olsa 6'ını 5'e bölüb 1 tam. Qalıq 1 qalır yazırıq. 5'de olduğu kimi qaldı. Oldu 1 tam 5'de 1. 9'uncuya baxırıq. Yenə də 3-cü sütunun sonucunda 5 dəfə 4'e 3'ü toplayıblar. Bu nə deməkdir? Yəni 5'i vurmuş olarıq 4'də 3'e. Buradan da bərabərdir. Kəsir xəttisi 5'i 3'e vurduqda 15 etmiş olur. 4 məxrəc olduğu kimi qalır. 15'i de 4'e böləndə eləyəcək 3 tam. Qalıq 3 qalır. 4'də olduğu kimi burada qalır. Olduğu neçə? 3 tam 4'də 3 kimi yazmış oluruq. Və sonuncu sütundan da ortada duran 11'incini yazmış olaq. Burada 6 dəfə 9'a 8'i toplanılıb. Deməli 6'ını vurmuş oluruq. 9'da 8'e. Burada 6 ilə 9, yəni bildirim ki, əslində 6 nə deməkdir? Biraz da aydınlıq gətirək buna. İndi kəsrin adi kəsrə vurulmasını da bilərsiniz ki, əslində 1 də 6-dır. Hər bir natural ədədin məxrəci 1-ə bərabərdir. Yəni bunu məxrəci 1 kimi göstərə bilərik. Bildirim ki, vurma zamanı vuruqların hər hansı birinin məxrəcini
digərinin sürəti ilə və yaxud da hər hansı birinin sürətini digərinin məxrəci ilə ixtisar apara bilərik. Burada da bu səbəbdən 6-nı 9 ilə 3-ə ixtisar apara bilərik. Burada 2 qalmış olacaq, burada 3 qalmış olacaq. Bərabərdir. 2-ni 8-ə vuraraq 16, məxrəc 3-də qalır olduğu kimi. Bunu da düzgün olmayan kəsirdir. Qarşıq ədədə çevirmək üçün 16-nı 3-ə bölmüş olsaq 5 tam. Qalıq 1 qalır, yazırıq. Məxrəcdə 3-ü yazdıqdan sonra 5 tam 3-də 1 almış olarıq. Keçirik növbəti tapşırığa. Gəlin buranı silək, davam etmiş olarıq. Tapşırıq 3-də yazır ki, hasili tapın. Burada da natural ədədin adi kəsirə vurulmasıdır. Birincisindən yazaq. Gəlin, hər əsindən bir 3 dənə yazacağım siz üçün. 1, ortalardan birini yazmış olaq, 15. Bir dənə də sonuncusunu yazmış olaq, bu da olsun 24. Gəlin, görək, ortalığı 14-ü yazaq. Daha da belə deyək də, buradan götürmüş olaq. Biraz çarpaz olaraq getmiş olaq. Birincisi də yazır ki, 8 vurulsun, 6-da 5. Yazırıq burada, 8 vurulsun, 6-da 5. Bərabərdir. Burada 8 ilə 6-ı. Hər ikisi 2 ixtisar getmiş olur. Çünki bunların əbabı 2-dir. Burada 4 qalmış olacaq. Burada da 3 qalmış olur. Bu da bərabərdir. 4-ü 5-ə vuraraq 20. 3-də olduğu kimi qaldığına görə 20-ni 3-ə bölsək 6 tam. Qalıq 2 qalır. Məxrəcdə 3-ü yazdıqda 6 tam 3-də 2 getmiş olacaq. 14-üncüsündə yazıb ki, 15 vurulsun 20-də 3. Burada da 15 ilə 20, hər ikisi 5-ə ixtisar getmiş olur. Bunların əbabı 5-dir. Burada 3 qalmış olacaq. Burada da 4 qalmış olur. Bərabərdir. 3-ü 3-ə vururuq 9. 4-də məxrəcdə qalacaq. 4-də 9. Düzgün olmayan kəsirdir. Bunu qarşıq ədədə çevirsək, 9-u 4-də bölsək 2 tam. Qalıq 1 qalır. Sürətdə yazırıq. Məxrəcdə olduğu kimi qaldığına görə. O zaman 2 tam 4-də 1. Və 24-üncüsünə baxırıq ki, yazıb 5 vurulsun, 20-də 9. Burada da 5 ilə 20, 5-ə ixtisar getmiş olur. Zatən burada bir şey qalma, bir qalır, biri yazmırıq, biri istənilən birə də vursa. Burada da 4 qalmış olacaq. Bu da bərabərdir. Gəlin bunu rəngini dəyişməyək. Bu deyəcə neçə? Yenidə 9, burada da 4 etmiş oldu. Bu da bərabərdir. 2 tam 4-də 1 etmiş olacaq. Dördüncü tapşırıqla davam edək. Yazır ki, boş xanalara uyğun ədədləri müəyyən edin. Boş xanalara uyğun ədədləri necə müəyyən etmiş olarıq? Bunun üçün, yəni biz boş xanalarda olan boş xanaların yerinə məhsul olaraq hər hansı bir dəyişən yaza bilərik. Deyək ki, x götürmüş olarıq. Burada birincisinə baxırıq. Yazıb ki, boş xana, yəni x vurulsun 9-da 2 bərabərdir 3-də 4 etmiş olur. Normalda, yəni natural ədəd olsaydı, biz bu x-in yerində, məsələn, 5 olsaydı, 5-i 2-yə vurardıq və 10 eləyəcəkdir. Amma x-i 2-yə vurmuş oluruq. Onda olacaq neçə? 2x. Məxrəcdə 9 yazmış oluruq. Bərabərdir. 3-də 4 etmiş olacaq. Buradan da 2x nəyə bərabərdir? Bunlar üçün əkob 9 olduğuna görə normalda necə eləyirik? Deyir ki, 2x bərabərdir. Həmin bu 2x-in altındakı 9-u 3-ə bölürük, 4-ə vurmuş oluruq. Olacaq neçə? 3, 3-ü də 4-ə vuranda edəcək 12. Deməli, 2x 12-dirsə, x də bərabərdir 6 etmiş olacaq. Deməli, boş xanada duran ədəd daha doğrusu neçədir 6 imiş. Gəlin, ortalardan da birini yazaq. 6-cısını yazmış olaq, bir də sondan 9-cısını yazmış olaraq. Məncə, diqqətdən fikir versəniz, sizin üçün çətinlik olmayacaq. Əgər qaranlıq qalırsa, təkrar-təkrar izləyərsiniz. Yazıb ki, 10 vurulsun. Boş xananın yerinə x yazırıq. Yəni, məxrəcdə x sürətdə 4-ü yazmış olaraq. Bərabərdir. 2 tam 3-də 2 yazmış olduq. Buradan da bunu düzgün olmayan kəsirə çevirərik birinci tərəfə. Amma burada 10-u neyirik? 4-də vururuq. Yəcək x də 40 bərabərdir. 2 tam 3-də 2-ni düzgün olmayan kəsirə çevirsək, olacaq 3-də 8 etmiş olacaq. Buradan da biz x-in nəyə bərabər olduğunu tapmaq istəyirik. X-in üstündəki 40-ı bölürük 8-ə. Çünki əslində, belə deyək də, 3-də 8-in sürət və məxrəcini eyni bir ədədə vururuq. 8-i neçə dəfə artırırsa, 3-ü də həmin dəfə artırıb x-in yerinə yazmış oluruq. Biraz buna aydınlıq gətirək nəyə görə belədir.
Bu da 40-ı bölürük 8-ə eləyəcək 5. 5-i də 3-ə vuranda 15 70 olur. Deməli x də bərabərdir 15 70 olacaq ki, burada 15 etdiyini tapmış oluruq. Həqiqətən də, yəni 15-də 40-ı ixtisar aparmış olsaq 3-də 8 almış olarıq. Və sonuncu olaraq yazırıq. 9-uncusunu yazmışdıq ki, yazıb ki 7 vurulsun 35-də 6 bərabərdir 1 tam x-də 1.70 olacaq. Buradan da 7 ilə 35 ixtisar getmiş olur 7-yə və burada 1 qalır, burada da 5 qalmış olacaq. Yəni bunu qırmızı ilə yazmayaq. 5 qalmış olacaq. Deməli birinci tərəfdə olacaq 5-də 6 olmuş olur. Bu da bərabərdir. Digər tərəfdə 1-i x-ə vurmuş olsaq x, bunu da 1-ə vurmuş olsaq bu da eləyəcək neçə? X etmiş olacaq. Deməli, olacaq neçə? Daha doğrusu üstünə bir gəlir. Bu olacaq x. Burada da 1-i x-ə vursa x üstünə də bir gəlsək, x üstə gəl 1 etmiş olacaq. Buradan da, yəni 5 x-ə bərabər olunur. Deməli, burada x bərabərdir neçədir? 5-dir. Artıq ehtiyac yoxdur. 6 da nəyə bərabərdir? 6 bərabərdir x üstə gəl 1-ə. Yəni, zaten x 5 olduğunu bilirik. Çünki 5 bərabərdir x-dir. Yəni, biz burada x-in yerinə neçə yazmış oluruq? Yəni, bu boş xanaya 5 yaza bilərik. Bu qədər. Yəni, ümid edirəm ki, sizin üçün də qaranlıq qalmış olmadı. Keçirik növbəti tapşırığa. Bir daha nəzərinizə çatdırım ki, dərslik və digər, məsələn, iş dəftərlərinin olan hər hansı bir çətinliyiniz varsa, aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sizə köməkli məqsədi ilə hər bir köməkli etməyə hazıram. İnşallah ki, yazarsınız, sizə dəstək olmağa çalışacaq. Bir də onlayn hazırlıq qruplarım var. Yəni, canlı olaraq dərslər keçirilir. Onlayn hazırlıq olaraq qoşulmaq istəsəniz, yenə də qeyd edərsiniz. Bir sınaq dərsində iştirak elədikdən sonra, daha sonra qərarınızı verə bilərsiniz. 5-ci tapşırığa baxırıq. Yazı ki, vurmanın qruplaşdırma xassəsindən istifadə edərək ifadənin qiymətini hesablayın. Nümunə olaraq 3 dənə tapşırıq yazmış olarıq. Yenə də eyni qayda olaraq çarpa, belə deyək də biraz dalğalı olaraq davam etmiş olduq. Birincisində yazıb ki, 21, yazırıq burada 21, vurulsun 8-də 3, bu da vurulsun 7-də 2. Fikir verirsinizsə, burada 21 ilə 7 ixtisar getmiş olacaq. Ona görə də biz 21 ilə 7 2-ni qruplaşdırmış olaraq yazırıq ki, 21 vurulsun 7 2. Vurmanın həm qruplaşdırma, həm də yer dəyişmə xassəsindən istifadə edib qruplaşdırmış olduq. Bunu da vurmuş olaraq 8-də 3-ə vurarıq. Bu da bərabərdir. Deməli, 7 ilə 21 hər ikisi 7 ixtisar getmiş olur. Burada da 21-də qalacaq 3. Burada 1 qalır, 1-i yazmırıq. Və bərabərdir. 3-ü 2-yə vuraraq edəcək 6. Ya, zaten məxrəcdə 1 olarsa, o zaman məxrəc yazılmır. Vurulsun 8-də 3 yazmış olur. Buradan da yenə də 6 ilə 8, 2 ixtisar getmiş olur. 6-nın üstündə yazmış olur 2-yə bölsək 3. Burada da 4 qalmış olacaq. Bu da bərabərdir. Eləyəcək neçə? 3-ü 3-ə vururuq 9. 4-də olduğu kimi qaldı. Bu da bərabərdir. 2 tam qalıq 1, məxrəcdə 4 yazdıqda 2 tam 4-də 1 etmiş olacaq. Keçirik 6-cı tapşırıqda da görək nə yazıb. Buradan da nümunə olaraq yazır ki, 18 vurulsun 7-də 3, bu da vurulsun 6-da 5. Fikir versəniz, 18 ilə, yəni hansı məxrəc ixtisar gedir, baxsanız, görürsünüz ki, 6-da 5, yəni kəsirində 6 ixtisar getmiş olur. Ona görə də 18 ilə 6-da 5-i qruplaşdırmış olarıq. Mötərizə açırıq buradan. Yazırıq 18 vurulsun 6-da 5. Mötərizə bağlanır, vurulsun 7-də 3. Bu da bərabərdir. İxtisar aparsaq, 18 ilə 6, hər ikisi 6-ya ixtisar getmiş olur. Burada 1 qalır, yuxarıda da 3 qalmış olur. Bərabərdir. 3-ü 5-ə vursaq, yəni 15 vurulsun 7-də 3. Burada 15 ilə 7 ixtisar getmədiyinə görə 15-i 3-ə vurmuş olaraq, yəni 45.
7-də məxrəcdə qalır və 47-də 45 düzgün olmayan kəsrdə bunu qarşı rədə çevirmək üçün 45-i 7-yə bölərik 6 tam. Qalıq 3 qalır yazırıq surətdə və məxrəcdə 7 oldu. 6 tam 7-də 3 etmiş oldu. Və bir dənə də 9-u yazmış olaq. Bunu da biraz aşağı düşürdüb yaza bilərik. Yazır ki 24 vurulsun 5-də 2. Bu da vurulsun 8-də 3. Fikir verirseniz hansını qruplaşdırmağa birinci tapmaq istəyirsə 24, yəni 5-də 2 ilə 5-də 2 kəsrinin məxrəzi ilə yox, 8-də 3 kəsrinin məxrəzi ilə, yəni 24 dənə 8-i ixtisar etmək olur. Bunun üçün də 24-ü ilk öncə 8-də 3-ə vurmuş oluruq. Qruplaşdırırıq 8-də 3 kəsrinə, daha sonra vururuq 5-də 2-yə. Bu da bərabərdir. 24 ilə 8, hər ikisi 8-ə ixtisar getmiş olur. 24-ü 8-ə bölsək 3, yəni bunu qırmızı ilə yox, rəngi ilə yazaq elə. 3 burada da 1 qalır, 1-i yazmırıq. 3-ü 3-ə vurmuş olsaq EC 9, məxrəcdə 1 olduğuna görə yazılmır, vurulsun 5-də 2. Bu da bərabərdir. 9-u 2-yə vurmuş olsaq 18, 5 də məxrəcdə qalır. Və bunun qarşı rədə çevirmiş olsaq, edəcək 3 tam 5 də 3 etmiş olacaq. Bu qədər. Yəni, diqqətlə fikir versəniz, görürsünüz ki, elə də çətinlik yoxdur. Və siz bunları əgər yaxşıca öyrənsəniz, inanın ki, dərslikdə heç bir çətinliyiniz olmayacaq. Ümid edirəm ki, yəni bunu izləyirsiniz və izlədikdə bəyənməyi də yaddan çıxartmayın. İnşallah ki, sizin üçün də xeyirli olmuş olacaq. Yəni müəyyən qədər sizə dəstək olmaq üçün, yəni bu yoldan başqa bir yol hələ ki bilmirəm. Bir daha deyirəm, qruplarımız var. Yəni dəstək olaraq dərslikdən və yaxud da iş dəftərindən hər hansı bir çətinlikləriniz varsa, aşağıda qeyd olmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Keçirik. İndi burada artıq adi kəsrin adi kəsrə vurulmasıdır. Dedi, başlığı yaddan çıxarıblar və biz adi kəsri adi kəsrə vururuqsa bir nümunə olaraq göstərək. Deyirik ki, məsələn deyək 4-də 3 vurulsun. Məsələn deyək ki, 5-də 2 vururuq. Burada əgər diqqətlə fikir versəniz, birinci kəsrin məxrəci ikinci kəsrin surəti ilə ixtisar olunur. Biz bunları üzərində ixtisar edərik, yəni qısa yolla sizin üçün deyirəm. Hər ikisini ikiyə bölmüş ola bilirik və burada bir qalır, burada da iki qalmış olur. Bu da bərabərdir. Üçü birə vursaq eləyəcək 3, ikini də beşə vurduqda eləyəcək 10 etmiş oldu. Oldu neçə? 10-da 3 almış olur. Bu qaydalardan istifadə edib çalışma 6-da da yerinə yetirmiş olarıq. Yəni ki, hasili tapın bir neçə bəndin doğruluğunu saha modeli ilə yoxlayın. Diqqətli olsaq, əslində saha modelindən əgər tam isə qarışıq ədəd olarsa yoxlamaq mümkün olacaq. Biraz belə deyək də, bu saha modeli hələ tələsiblər bir qədər. Yəni buna gələn dərs inşallah ki, qarışıq ədədlərin vurulması zamanı müraciət etmiş olarıq. Və bununla haqqında əslində natural ədədlərin hesablanmasında saha modelindən istifadə etmişdik. Bunu bilirsiniz. Qarışıq ədədlərin vurulması zamanında saha modelindən necə istifadə olunur? Gələn növbəti izahda bu haqda danışmış olaram. Buradan da yenə də bir növ, gəlin bu dəfə biraz fikri fərqli olsun. 6, yenə də 6-nın üzərinə bastım. 4 olsun bu dəfə. 4 olsun 7 və 12. Yəni bu şəkildə olaraq ortadan götürmüş oldum. 3 dənəsini nümunə olaraq sizin üçün izah edəcəm. Çünki məncə çətin heç bir şey yoxdur. Yazıb ki, neçə? 4-də 1 vurulsun, 4-də 3. Bərabərdir. Burada sürətə vurulmuş olsa 1-i 3-ə vursaq 3, 4-də 4-də vursaq 16. 16-da 3 etmiş olur. Zaten ixtisar olmayan adi kəsirdir. Olduğu kimi, yəni düzgün kəsirdir. Olduğu kimi də qalır. 7-sinə baxırıq ki, yazır 18-də 7 vurulsun, 14-də 9. Burada fikir versəniz, görürsünüz ki, birinci kəsrin surəti 7, ikinci kəsrin məxrəci ilə ixtisar olunur. Hər ikisi 7-yə bölünür. Birinci kəsrin məxrəci də ikinci kəsrin surəti ilə ixtisar olunmuş olur. Və 14 ilə 7, hər ikisi 7 ixtisar olduğuna görə burada 1, burada da 2 qalmış olacaq. Burada yuxarıda 9 ilə 18-i ixtisar eləsək, burada 1, burada da
2 qalmış olacaq. Və bərabərdir. 1-i 1-ə vursuq. 1, 2-ni də 2-yə vuranda 4 idi. Deməli 4-də 1 alınmış oldu. Və 12-yə baxırıq ki, 12-də yazıb ki, 35-də 12 yazırıq burada. 35-də 12 vurulsun. 48-də 25. İxtisar gedirlər 12 ilə, yəni birinci kəsrin sürəti, ikinci kəsrin məxrəci ilə, birinci kəsrin məxrəci, ikinci kəsrin sürəti ilə ixtisar getmiş olurlar. Bunları nə edirik? Çarpaz olaraq, belə deyək də, ixtisar aparmış olur. 12 və 48 üçün hər ikisi 12 ixtisar getdiyinə görə burada 1, burada 4 qalmış olacaq. 35 ilə 25, hər biri 5-ə ixtisar getdiyinə görə burada 5, burada 7 qalmış olacaq. Və bərabərdir, 1-i 5-ə vursaq 5. 7-ni də 4-ə vurmuş olsaq 28 etmiş olur. Oldu 28-də 5. 3 dənə nümunə yazmış olduq. Ümid edirəm ki, sizə də, yəni dəstək olmuş oluram. 7 nömrəli tapşırıqla davam edirik. Yəni hesablayın və müqayisə etmiş olun. Gəlin burdan da 5 ilə 8-i yazmış olaq. Necə yazırıq? 5 ilə 8 sanki biraz eyni oldular bunlar. Eyni oldular. Fərq etməz. Bir dənə də 2-dən yazmış olaq. 3 dənə nümunə yazmış olacam siz üçün. Birincisi 2-ni başlayır. Ki, 4-də 3 vurulsun 6. Yazırıq bura 4-də 3 vurulsun 6. Digər tərəfdə də yazıb ki, neçə? 4 tam 3-də 1 yazmış olub. Bunu düzgün olmayan kəsirə çevirmiş olaraq bu tərəfi. Burada isə yəni olduğu kimi, yəni 4-də 3 ilə 4-də 3-ü 6-ya vurmuş oluruqsa 4 ilə 6 ixtisar getmiş olur. Hər ikisi 2-yə ixtisar olur və burada da yazırıq ki, 3, burada da 2 etmiş olacaq. Və aşağıda qalacaq isə 2-də 9 qalmış olur. Burada isə 4-ü 3-ə vurub bir, üstünə 1 gəlmiş olsa gələcək 3-də 9 etmiş olur. Və bunlar arasında biz bilirik ki, sürətləri bərabər olan kəsirlərdə məxrəci kiçik olan kəsir böyükdür, məxrəci böyük olan kəsir kiçikdir. Ona görə də birinci tərəf böyük olmuş olacaq, böyükdür işarəsi qoyuruq bura. Və 5-ciyə baxırıq. Yazır ki, 7-də 3 vurulsun 15-də 4. Yazırıq burada 7-də 3 vurulsun 15-də 14. Digər tərəfdə 8-də 5 vurulsun 15-də 4 etmiş olacaq. Fikir verirsinizsə, burada ixtisarlar var. 7 ilə 14, 3 ilə də 15 ixtisar gedir. Burada da 5 ilə 15, 8 ilə də 4 ixtisar getmiş olacaq. 3 ilə 15, 3-ə ixtisar gedir. Burada 1, burada 5 qalmış olar. 7 ilə 14, burada 1, burada 2 qalmış olacaq. O zaman 1-i kəsir xətrəyə 1-i 2-yə vuranda 2, 1-i 5-yə vuranda 5, 5-də 2 etmiş oldu. Burada da hər ikisi 5 ilə 15-i ixtisar isə 5-ə, burada qalacaq 1, burada qalır 3, 8 ilə də 4-ü ixtisar etmiş olsaq, burada 1, burada da neçə qalmış olacaq? 2 qalmış olacaq. Və kəsir xətti çəkirik, 1-i 1-ə vursaq 1, burada da 2-ni 3-ə vurmuş olsaq 6 etmiş olacaq. 5-də 2 və 6-da 1 kəsirləri bunlar üçün ortaq məxrəc olaraq tapmış olsaq 30-dur. Bu olacaq 30-da 12. Bu tərəfdə də olacaq, yəni bunun üçün də yazmış oluruq, 30-da 5 etmiş olacaq. Və birinci tərəf böyük oldu. Ona görə eyniliş böyükdür işarəsi qoymuş olaraq. Davam edirik. Əslində, yəni bunu yazmadan da bilirik ki, hətta 5-də 1 belə 6-da 1-dən böyükdür. 5-də 2 ümumiyyətlə böyük olacaq. Bunun üçün heç ortaq məxrəcə gətirməyə ehtiyac yoxdur. Yəni 5-də 1-in 6-da 1-dən böyük olduğu məlumdursa, 5-də 2 də 5-də 1-dən zaten böyükdür. Ona görə də nə edirik? 5-də 2 böyükdür 6-da 1-dən. Onlar ortaq məxrəcə gətirməyə ehtiyac yoxdur. 8-ə baxırıq ki, 8-də nə yazıb? Yazıb 9-da 4, yazırıq burada 9-da 4, vurulsun 10-da 3. Bu tərəfdə də 8-də 3, vurulsun 15-də 8-də. İxtisar gedirlər 4 ilə 10-u, 9 ilə 3-ü, 3 ilə 15-i, 8 ilə də 8-i ixtisar aparmış oluruq. Yazırıq 4 ilə 10, 2-yə ixtisar gedir. Burada 2, burada 5 qalmış olacaq. 9 ilə 3,
3-ə ixtisar getmiş olur burada. 3 qalacaq 9-a, orada 1. 8-lər getdi, hər birində 1 qalmış olur. 3 ilə 15 burada 1, burada da 5 qalmış olacaq. Və biz əslində burada ixtisar aparmamaq üçün birinci tərəfi hesablasaydıq, ixtisar aparmazdıq. Necə? Çünki ikinci də burada 3 ilə 15-i. Fikir verirsinizsə, 2-ni 1-ə vurduqda eləyəcək 2, 3-ü 5-ə vurduqda 15 eləyir. Bizim üçün də önəmli olan budur ki, fikir verin burada. Bu birlər olmasaydı, əslində biz 15-i ixtisar aparmasaq, 3-ünə 15-də 3 qaldığını görmüş oluruq. 8-ləri ixtisar aparırıq, amma burada 15-də 3-ü saxlayırıq. Biraz yaradıcı olaraq yanaşmış oluruq və 5-də 2, 15-də 3-dən kiçik olduğuna görə kiçik işarəsi qoyuruq bura. Bu qədər. Keçirik, növbəti tapşırıq 8-ə. Gəlin buranı biraz silək, yəni qarışıqlıq olmasın. Bir daha xatırlatma aparım ki, sizə dəstək qruplarımız var və hazırlıq qruplarımız var. Aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Yazın ki, düzbucağının perimetrini və sahəsini tapın. İlk öncə baxırıq bura tapşırıqlara. Düzbucaqlı kvadrat. Burada isə düzbucaq. Niyə kvadratda düzbucaq? Çünki kvadratın tərifində belə bir şey var ki, bütün tərəfləri bərabər olan düzbucaqlıya kvadrat deyilir. Bütün tərəfləri bərabər olan düzbucaqlıya kvadrat deyilir. Yəni kvadrat özü düzbucaqlıdır. Ablanın hesablama və perimetrinin və sahəsinin hesablama qaydaları var ki, ilk öncə düzbucaqlı yazaq burada, düzbucaqlı üçün. Və kvadrat üçün. Düzbucağının perimetrini tapmaq üçün, yəni əsas belə deyək də qayda budur ki, eni ilə uzunluğunun cəmini vururuq neçəyə? 2-yə. Kvadratın perimetrini tapmaq üçün isə tərəfini vururuq neçəyə? 4-ə vurmuş olaraq, yəni 4-ü tərəfinə vurmuş olaraq eyni qaydalı. Sahəsini tapmaq üçün deyirik ki, düzbucağının enini uzunluğuna vurmuş oluruq. Perimetri deyirəm. Kvadratın sahəsini tapmaq üçün isə tərəfinin indirik özünə vurmuş oluruq. Bu da kvadratına bərabər olmuş olacaq. Bu qaydalara uyğun olaraq biz ikinci və dördüncü tapşırıqları yerinə yetirmiş olaq. Yazıb ki, 9-da 8, yəni birincisində burada da kvadratdır. İkinci kvadratın perimetrini tapaq. P bərabərdir. Yazırıq bir tərəfi 9-da 8, yəni bütün tərəflər bərabər olan, ona görə də 9-da 8-i vurmuş olaraq neçəyə? 4-ə. Çünki 4 tərəfi var, perimetrini tapanda 4-ə vurmuş oluruq. Burada da 8-i 4-ə vursaq eləcək 32, 9 da məxrəc olduğu kimi qalır. Bu da bərabərdir. 32-ni 9-a bölsək 3 tam. Qalıq burada 5 qalır. 9 da məxrəc yanında 3 tam 9-da 5 desimetr olduğuna görə desimetrdir. Çünki uzunluğun ölçülməsidir. Sahəsini tapması isə deyir ki, S bərabərdir. O zaman nə edirik? 9-da 8-i vurmuş olarıq 9-da 8-ə. Bu da bərabərdir. 8-i 8-ə vuraraq eləyəcək 64. 9-u da 9-a vuranda eləyəcək 81 etmiş olur. 81-də 64 nə kvadrat desimetr cavabını almış oluruq. Növbəti olaraq düzbucaqlı var burada. Bu düzbucaqlının biz ilk öncə perimetrini tapmış olaq. Yazır ki, P bərabərdir. Eni ilə uzunluğun cəmi, yəni ki, 16-da 15 ilə 5-də 2-nin cəmini vurmuş olaraq 2-yə bərabərdir. Bunlar üçün ortaq məxrəc 16 və 5 qarşılıqlı sadə ədədlər olduğuna görə bunların hasilidir. Yəni ki, normalda belə deyək də olacaq 80-də 5-ə vurduğumuza görə eləyəcək 75. Üstə gəlinsin. 80-də 32 etmiş olacaq. Çünki 16-ya vurduq burada da. 80-i 5-ə böldük. 16 2-yə vurduq. Yəni 32. Vurulsun 2. Bu da bərabərdir. 80-də yəni ixtisar apararıq. Əgər gedəcəksə getməz. 75 ilə 32 edəcək 107 etmiş olur. 107. 107-də 80-dən zaten ixtisara getmir. Bunu da nə edirik? Vururuq 2-yə. 2 ilə 80 gedir ixtisar. Burada 1 qalır. Burada da 40 qalmış olacaq. Və bu da bərabərdir. 107 yuxarıda yazırıq. 1-ə vurduqda burada 40 olmuş olacaq. 107-ni də 40-a böldükdə eləyəcək 2 tam. 80-də 27 etmiş olacaq. Bu qədər.
Bu perimetri oldu, nə də desimetrindən yazıblar. Biz də desimetri yazmış oluruq. Sahəsinin tabanında yazıcı S bərabərdir. Burada 16'da 15'i vurmuş oluruq. 5'te 2. Bu da bərabərdir. 2 ilə 16, 15 ilə də 5'i ixtisar etmiş oluruq. Burada 1 qalacaq, burada 3 qalmış olur. Burada 2 yoxsa burada 1, burada da 8 qalmış olacaq. Bu da bərabər deyiləcək 8-də 3 etmiş olur. Nə kvadrat desimetr olacaq. Və bu nümrəni də sizinlə paylaşdıq. Ümid edirəm ki, yararlı olacaq. Keçirik növbəti tapşırıq 2-yə. 2-də nə yazır? Yazır ki, adi 2-yə başlayın. Növbəti mövzuya. Adi kəsrin vurulması kəsrin ixtisar etməklə. Zaten biz artıq ixtisar etməklə yazmış oluruq. Burada sizin üçün də nümunə olaraq göstərmiş olublar. Görürsünüz ki, çox gözəl bir şəkildə hesablamaları aparıblar. Amma görürsünüz ki, tam ədədə vuranda da bunu neyini bilər? Az öncə sizin üçün göstərmişdim. 6-nı 1-də 6 kimi yazıb adi kəsrin adi kəsrə vurulma qaydasına görə hesablama aparmış olub. Əla. 9-cu tapşırıqla davam etmiş olsa, buradan da gəlin sondan ikisini və yaxud da sondan ikisini yox, 11 ilə 12-ni yazmış olaq. Yazıb ki, 14-də 9 vurulsun, 18-də 7. Fikir verirsinizsə, 9 ilə 18, 14 ilə də 7 ixtisar etmiş olurlar. 7-nin yerində 1, burada 2 qalacaq, burada 1, burada da 2 qalmış olur. Bu da bərabərdir. 1-i 1-ə vursaq, 1, 2-ni 2-yə vursaq, 4, 4-də 1 etmiş olacaq. 12-ci baxırıq ki, burada yazılıb neçə? 25-də 16 vurulsun, 8-də 5 yazıblar. Burada da 25 ilə 5, 16 ilə 8-i ixtisar aparmış oluruq. 16-da 2 qalmış olacaq, burada da qalacaq 5. Bu da bərabər deyilir neçə? 5-də 2 etmiş olur. Bunlar da 1 qaldığına görə yazmadım. 5-də 2 alınacaq. Olduğu kimi də qaldı. Keçirik 10-cu tapşırıqdan. Bundan nümunə olaraq göstərmişdik. Yenə də 5 ilə 6-nı olaraq nümunə göstərək. 2 dənə də buradan yazaq. Yuxarıda əslində buna aid olan birinə yəni boş xanalara uyğun ədədləri müəyyən edin istəyirdi. Biz buna uyğun yazmışdıq. Yazırıq burada. Boş xana x yazırıq. X də 15 vurulsun. 5-də 4 bərabərdir. 4-də 3 yazılır. Burada ilk öncə ixtisar aparabiliriksə ixtisar aparırıq. 5 ilə 15 ixtisar etmiş olur. Burada 3 qalacaq. Burada 1 qalmış olur. Kəsir xətti çəkirik. X-i 1-ə vuranda x, 3-ü 5, 3-ü 4-ə vuranda 12 bərabərdir. 4-də 3 etmiş oldu. Buradan da x bərabərdir. 12-ni 3-ə bölsək 4, 4-ə vursaq 16 etmiş olacaq. Deməli x bərabərdir 16-ya. Bu qədər. Keçirik. Növbəti bir dənə də 6-ya baxaq. 6-da nə yazır? Yazır ki, 8-də 7 vurulsun. 21-də boşxana, yəni x bərabərdir 3-də 2. Burada da yenə də biz 7 ilə 21-i ixtisar apara bilərik. İxtisar getsə burada 1, burada da 3 qalmış olacaq. 8-i 3-ə vursaq, 1-i də x-ə, x-ə vuranda x, 8-i 3-ə vuranda eləyəcək 24. Bərabərdir 3-də 2. Buradan da x bərabərdir. 24-ü 3-ə bölsək, 8, 2-ə vursaq, 16 etmiş olacaq. Burada da x 16 oldu. Yəni bu artıq belə deyək də bizdən asılı olmayan səbəbdir. Hər ikisində 16 alınmış oldu. Nümunə olaraq buradan da yazdıq. Keçirik, artıq məsələlər var. Məsələlərə baxaq, görək məsələlərdə nə yazır. Yazır ki, 11-də 1 kub santimetr buzun kütləsi 10-da 9 kiloqram olarsa, 27-də 20 kub santimetr buzun kütləsi nə qədərdir? Normalda belə deyək də, birinin kütləsini bilirəmsə, yəni istəyir vahid kub metrin kütləsini bilirəmsə, 5-inin 10-unu tapmaq üçün 5-ə 10-a vurmuş olaram. Məsələn, bu 27-də 20 olmasaydı, o sayda ki, 5 kub santimetrdən kub santimetrin kütləsini, buzun kütləsi nə qədərdir? 10-da 9-u, yəni ki, vurmuş olardım 5-ə. O cümlədən də 27-də 20 olduğuna görə mən nə edəcəm? Bu 10-da 9-u vurmalıyam neçəyə? 27-də 20-yə vurmalıyam və bu cavabı tapmış olaram. Hesablama aparmış olarsınız.
12-ci tapşırığa baxırıq, yazı ki, 90 km saat sürətlə hərəkət edən avtobusun altta 5 saat avtobus altta 5 saata nə qədər yol gedər? Bizdən getdiyi yolu soruşur. Biz deyirik ki, gedilən yolu tapmaq üçün sürəti, yəni V sürət V ilə işarə olunur, zamana T-yə vurmuş oluruq, bərabər olur S gedilən yola. Buradan da sürət 90-dır, yazırıq ki, 90 vurulsun 6-da 5-ə, zaman 6-da 5-də, 6-da 5-ə vurmuş oluruq, bərabərdir. Fikir verirsə 90 ilə 6 ixtisar getmiş olurlar 6-ya. Burada qalacaq 15 və burada 1 qalır, yazmırıq. 5-i də 15-ə vursaq, edəcək 75 km etmiş olacaq. Deməli, bunu artıq hesabladım. 13-cüyə baxmış oluruq ki, görək 13-də nə yazır. Yazı tərəfi 24-də 19 desimetr olan bərabər tərəfli üç bucağın perimetrini tapın. Bərabər tərəfli üç bucağın bütün tərəfləri bir-birinə bərabərdir. Gə belə bir şey yazaq ki, məsələn, bura A-dırsa, perimetrini tapmaq üçün, yəni hər bir tərəfi A olmuş olacaq. Bu da bərabərdir. A vurulsun, 3 və yaxud da 3 vurulsun, A deməkdir. Burada da tərəfi 24-də 19 oldu, perimetrini tapmaq üçün nə edirik? 24-də 19-u vurmuş olaraq 3-ə. Burada 3 ilə 24 3-ə ixtisar getmiş olur. Burada 24-də 8 qalmış olacaq. Və bu da bərabərdir 8-də 19-a. Bunu da qarşıq ədədə siz çevirmiş olarsınız. Və 14-cü tapşırığa baxırıq. 14-cü tapşırıqda nə yazır? Bunu silək. Yazır ki, eni 14-də 3 metr. Uzunluğu isə bundan 2 dəfə böyük olan düzbucağın perimetrini tapın. Biz perimetrini tapmaq üçün istəyir sahəni tapaq, istəyir perimetri tapmaq üçün nə etməliyik, nəyi bilməliyik? Həm enin bilməliyik, həm də uzunluğun bilməliyik. Biz nəyi bilirik? Biz enini bilirik. Nə qədərdir? 14-də 3-dür. Bəs uzunluğunu necə tapmış olarıq? Həmin bu 14-də 3-dən 2 dəfə böyük olduğuna görə 2-yə vurmuş olarıq. Bu da bərabərdir. 2 ilə 14 ixtisar getmiş olur. Qalacaq neçə? 7-də 3. Əslində, ixtisar aparmayaq. Çünki nəyə görə bunları toplayarıq deyə 14 bizə lazım ki, burada 14 qalsın. Buna görə də 14 saxlayıq. 3-ü 2-yə vurmuş oluruq, 6 etmiş olur. 14-də 6. Hər şey ixtisar aparmayaq lazım deyə. Çünki bizə bunları toplamaq lazım və eyni məxrəzə gətirmək lazım olacaq deyə. Bu cürdə qalın. P bərabərdir. Biz bilirik ki, eni ilə uzunluğun cəmin perimetrini tapmaq üçün. Yəni, 14-də 6 ilə 14-də 3-ü toplayıb, vururuq neçəyə? 2-yə. Buradan da edəcək 14-də 9, vurulsun 2. İndi ixtisar apara bilərik, çünki artıq bizə lazım olmayacaq. Və burada 7 qaldığına görə edəcək neçə? 7-də 9 etmiş olur. Bunu da siz çevirmiş olarsınız qarşıq ədədə. Və 15-ci tapşırıqda sonuncu tapşırıqdır. Amma bu sonuncu deyil. Bundan sonra da bizim izahlarımız gələcək. Qarşıq ədədlərin vurulması haqqında çox maraqlı mövzu olacaq. İzləməyə davam edərsiniz. Yazır ki, eni 15-də 4 metr, uzunluğu isə bundan 3 dəfə böyük olan düzbucağın sahəsini tapın. Yenə də sahənin tapılması üçün biz nəyi bilməliyik? Deyək ki, enini bilməliyik, uzunluğunu bilməliyik. Eni neçədir? 15-də 4-dür. Uzunluğu nə qədərdir? Yəni, bu 15-də 4-dən 3 dəfə çox. Bu da eləyəcək neçə? Bizim üçün artıq burada toplamadığımıza görə ixtisar apara bilərik 15-dən. Burada qalır 5. Bu da eləcə neçə? 5-də 4 etmiş oldu. Və sahəni tapmaq üçün S bərabərdir. Enini, yəni ki, 15-də 4-ü vurmuş olaraq 5-də 4-də. Bu da bərabər deyəcək 75-də 16 etmiş, o 8 deyilim. 16 etmiş olacaq. Nə? Kvadrat metr. Bu qədər. Bir daha xatırlatma aparım ki, dərslik və iş dəftərləri hər hansı bir hazır belə deyək də, çətinliyiniz olarsa aşağıda qeyd olmuş nömrələrlə əlaqə saxlaya bilərsiniz. Hazırlıqlarımız var. Hazırlıqlarımıza da qoşulmaq istəyənlər buyura bilərlər. Bu qədər, çox sağ olun. Hələlik.